Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti işçilərin maaşlarını kəsir. Unikalın əldə etdiyi məlumata görə, Bələdçilər Ehtiyatı İdarəsinin rəisi İlham Hüseynov dəmir yolçuları toplayaraq onların ağ kağızı imza çəkmələrini tələb edib. Bildirilib ki, növbəti aydan onların əmək haqlarının 1/3 hissəsi kəsiləcək. Belə ki, 379 manat məvacib alan bələdçilər bundan sonra 229 manat maaş alacaqlar. İlham Hüseynov diqqətə çatdırıb ki, bəzi maddi problemlərə görə onların maaşlarına 140-150 manat tutulacaq. Qeyd edək ki, hazırda idarənin qarşısında 100-dən çox işçi yığışaraq öz haqlı etirazlarını bildirirlər. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşımaları Departamentinin rəisi Elyar Muradov etirazların qarşısına çıxaraq bildirib ki, regionlara sərnişin daşıma işləmədiyi üçün bu qərar verilib.